Mən müharibədə olanda tank məni görəndə belə saçlaşıya düşürdü. Mən elə belə oğlan olmamışam. Uy. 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 Hmm. Hmm. Ha, bu nə dardır? Tok var, Uy. Bu nədir? Gözüm. Tok var, belə tutum. Tok var, sanırım. Gör özləri də bir demək. Belə, deyən görmə. Bandır yəqin. Dərdim oldu, öyle indi maşallah oğlu burada çəkəcək. Gelə paylaşacaq orada burada. Özlə fikir versə bu tankdan qorxmadığımı dediyim vaxtda mikrofon toku mənə vurdu, yönətər qorxdum. Bu son vaxtlar mənimki də belə gətirmir də. Nə vaxt özümü tərifləyirəm, bana belə zibili çıxır, qarışır hər şey bir-birinə. Ona görə də, mənimki belə şeylər. Andır sənin harada gəldi, örməyənə tərbiyə.